Görəsən bu harda qaldı, gəlmədi. Dan yeri sökülür. Birazdan amı yuxudan oyanacaq. Gəlməsə çarə yoxdur. Gərək alaçığa qayıdım. Gəlmir. Gəlmir. Gəlmir, heç gəlməsin. Deyəsən, o istəyir ki, mənim birçəyim atam evində ağarsın. Gəlməyəcək. Mən də qoşulub gedəcəm özgəsinə. Buna sözlərdir, mən deyirəm. Gəlmirsə də axı bir səbəbi var da. İndi olaydı o kolun arxasında. Eşidəydi dediklərimi. Görəsən inanardı. Görəsən inanardı. Əlbəttə inanmazdı. Alo. Əli. Bəsli xala kimdir? Yox. Bu mənim nömrəmdir. Bəli. Əşi, bəsli, məsli tanımıram. Səhərin gö... La ilahe illallah. Gecənin bu aləmi zəng eləmişsən ki, bəsli xala, bəsli xala. Sən atan gör, bəsdir də. Adamı da bu qədər içirdərlər. Deyirəm, sən də öyrəm. Yox, əşi, kimə deyirsən? Tərifliyə, gönlə günə qoydular məni. İndi böyük aktör mütləq piyanist olmalıdır ya. Deyirəm, balla ikən deyirəm. Mənə içmək olmaz. Kimə deyirsən? Gör nə qədər vurmuşam ki. Yatıb qalmışam. Deyə burada. Görəndə bunlar nə gündə olublar, baxmayıblar ki, mən burada yatıb qalmışam. Amma
Sağ olsun. Benefis de el aldı. Konağlık da. Ne kadar el çaldılar. Ne kadar alkışladılar beni. Ama bankette beni çok çirttiler de. Diyen görmeyin. Kimler vardı burada? Bak. Bak burada oturmuştu Kerim Petrovic, Aztepe'den. Burada Mehmet Kemal. Burada Aleyder Meryem. Tiyatrın direktörü. Burada Plotnik Ağrı'yım. Burada mı oturmuştum? Burada oturmuştu. Diyen gör bana. Burada kim oturmuştu? Mehmet Safa. Burada oturmuştu. Muhtar Maniyev. Burada oturmuştu. Dora Ivanovna. Diyorum ona. Bu yaşta olasan, bana kalasan. Ne bileyim valla. Ne diyeyim, efelem de. Al bu Dora Ivanovna da o ne oyun çıkarttı. Diyen görüp neyse diyirdi. Ну, Алёшенька, вздрогнем. Ой, извините, Алексей Рамазанович. Товарищи, я хочу произнести тост. Дорогой Алексей Патмалин, я вас очень-очень люблю. С детства, между прочим. Я помню, как мой отец говорил о вас. Боже мой, как говорил. Аллах, он да рахмет эйлесин, а вам дай Бог здоровья. 100 лет яшиясас. За вас. Нет, все-таки я вас поцелую. Ой, как сладко, как сладко. Ари, gördün? Anam bacım olsun. Heyf ki Erdet de. Ağrıyım da pis danışmadı. Ama ahırda katıladı da. Diyen görüm ne deyirdi? Aleyde velim. Pak düna. Bir de söz demeyi istiyorum. Bak bu kişini ben min ildir tanıyorum. O vakti bak bu anası ölmüş tiyatra gelende 15 yaşı var idi. Shakespeare'i ezberdenden bilirdi. Bak şehirleri bizce defa okuyurdu. Yadında kalırdı. Ha dehşet idi yaddaşı. Şimdi ne diyorsun ona? Ha? Ay sonra kompotor idi yaptaşı, kompot. O vakti Allah rahmet eylesin bir direktörümüz var idi. O dedi ki, bunu elden bırakmak olmaz. Bütün geri oylu boydikleri, bu oynuyordu. Geliş pek yalan değil ha. Ha? Bacağız ki.
Sonra ne oldu, ne olmadı bilmiyorum. Gitti rayon tiyatrına. Nöş gitti. Onu da bilmiyorum. Geliş, nöş gitti. Nöşkettin. Gittim de birin biri sen birin yok. Paltona böyüş olup 75 yaşta çatıp padumiş üzübek diyemem. Min çıktılar o ki var. Ahırda da mitilimi atıp gittiler. Her öz evine, ailesinin, babasının yanına. Vefa her kimseden kim istediğim ondan cefa gördüm. Kimi kim bir vefa dünyada gördü? Bir vefa gördüm. Hayattı da. De. Dörde kalır. Gözlüğüm de. Gözlüğüm. Tükalaş olsun. İsti çöreği gelsin. Çöreği alıp giderim eve. Ağabeyim. Seher seher içti çöreğin arasına koyursan ak pendiri, şirin çayla adama lezzet edilir. Ha? Bir de şapmele, ah bir nol mevki elime. Sen de hele. Benim günümde sen ayetim. Evler yarın buzhanadı. Vaktinde aklım olmadı valla. Ne burada özüme bir gün kazandım. Ne de uyanlardı. Aklım olmadı vallahi. Gül kimi kızıydı ya. Ya ne diyeyim? Korktum da korktum. Onun atası kimiydi? Benim atam kim? Atam çağırdı beni yanına. Dedi bala el çek o kızdan. Bizi belaya salma. Kime lazım diye bu benefis, alkışlar.
leş olana kimi iç. Yat kal, de burada. Kim var orada? Elda! Todik! Ağa! Ağa kim var orada? Müəllim, mənəmi İlham Çardağlı, narahat olmayın. Yevlaqdan gəlirdim vağzaldan. Dedim, gəlim görüm. Sən də özü bilin. Müəllim, mənim burada kitablarım qalmışdı. Dedim, gəlim onları götürüm. Gecənin bu vaxtı. Gəl götür. La ilahe illallah. Ha, nə deyir? Heç, deyirəm müəllim, binanın da axranı yoxdur. Kim istəyir, gəlir, kim istəyir, gedir. Bu, xeyr olun müəllim, nə münasibətlə? Deyirəm, yoxsa bəlkə siz də başlamışsınız? Nə mən də? Mıxlamağa. Bura bax, nəsə belə sözlü adam oxşuyursan, ha? Yoxsa sənə də oradan göndəriblər, ha? Müəllim, yox, siz mənə düzgün başa düşmədiniz. Mən hərdən gəlib... Burada qalıram. Burada? Hərdən deyəndə ki, tez-tez. Dedim, bəlkə siz də gəlib burada qalırsınız. Yox, əşim. Evimə, eşimənə gəlib. Bura bax. Bəs sənin xəbərin yoxdur benefisdə? Nədən? Benefisdən. Ay sən. Ay sənin saqqalın ağarsın. Özün də gəlib, teatrda qalırsan. Benefisdən. Bütün şəhər məndən danışır. Dünənləri, yəni bugün, möhtəşəm bir benefisim oldu. Möhtəşəm. Görəydin, bax, necə əl çalırdılar, necə alqışlayırdılar məni. Biz. İndi də qulaqlarımdadır səsləri. Sonra... Müəllim, yadımdaydı. Dedim, hələ gərək gəlib çatdıram özümü. Siz Allah üzrlü sayın, özümü çatdıra bilmədim. Təbrik eləyirəm, müəllim. Təbrik eləyirəm. Sağ ol. Təbrik eləyirəm. Müəllim, necə keçdi? Mən nə deyim, səhər özün soruşarsan. Səhər deyəcəklər. Deyən, hara getdi? Deyən görüm, bu nədir elə? Mənim rayondandır da, anam qoyub. Sonra elə yerim məlum, bir balaca qeyd elədik. Əşi, deyirəm, içəndə öyrəm. Deyirlər, əşi, bu boyda axıqıyorsam, bəri gündə içməsən olmaz. Hələ mən də hərəsi ilə bir-bir-bir-bir. Görəydin, Əliyyər müəllim, nə sözlər dedi mənim haqqımda? Direktor. Bəs nə? Gəlmişdi bəyə. Necə gəlmişdi? Burada durmuşdu. Əliyyər müəllim, qalxdı ayağa,
Deyir, Əli Söhbət müəllim qələndərli sənət yolunda can qoyub. O bütün ömrünü sənətə həsr edib. Sənətdə təsavvüfü adam deyil. Nə qədər cavan aktyorlarımız ondan öyrəniblər. O kət oğdu. Hə, məlim, anam qoy be. Hə, sonra elə əşi o deyir, bu zarafatlaşır. Elə hərəsi ilə biriz. Sağ ol. Hə. Hə. Bir də alim görürəm ki, yatıb qalmışam burada. Təsəvvür edirsən bu skamekada. Hə, cavan oğlan. Gecəsini, gündüzünü teatra qurban edən bircə sən də özən. Məlim, onsuz da özləri danışacaqlar, ağızlarında söz qalmır. Amma məlim, deyirəm mənim burada gəlib qaldığımı siz müdiriyyətə deməzsiniz də, hə? Qardaş oğlu. Bu oldu adama sataşmaq. Yox, məlim, mən o mənada demədim. Hə, sənə kişi kimi söz dedim də. Demərən, bəs zalam. Duş olsun. Kimdir səni bu gecə vaxtı gedib baxacaq o ya? Hə? O teatrda qalırsan, belə əcəb edirsən. Kirayə pulun verə bilmirsən. Ona görə gəlib qalırsan burada. Hə, mən də cavan olmuşam, O da gəlib. Teatrda qalmışam ki. Hə, nə olar, cavanlıq da, olur da. Qədər gəlməm. Əli Söhbət müəllim. Bəli? Əli Söhbət müəllim. Əli Söhbət müəllim, teatr elə bir rahatçılıqdır. Buranın elə bir özünə məxsus qəribə bir bu havası var. Ona görə gəlib qalmışam. Yoxsa mən qalmaram burada. Düzdür, yağış yağanda bura damlayır, bura gölməsi olur. Su basır buranın. Hə, bilmirəm bu müdiriyyət hara baxır da. Müdiriyyət demişkən. Geçən dəfə şübhələnmişdilər məndən. Kim direktor? Dedim, mən nə bilim, dekorasiya yerini kim dəyişir? Nəsən, sən? Yox, üzdən tanış gəlirsən, amma rollərin yadıma düşür. İndi maşallah teatra o qədər cavan gəlir ki, hamı yadda saxlamaq olmur axı. Düzdür, məlim, düzdür. Belə özüm aktyorluğu qutarmışam. Belə aydında, Hacıqarada belə bir-iki epizodik rol oynamışam. Amma indi daha ciddi sənətdən bəş olam. Teatrşünaslıqla. İndi öz aramızdır mənim. Biz axı fərli başlı teatrşünas da yoxdur. Düzdür. Dedim, qoy, nə qədər aktyorluqla məşğul olmaq olar. O ciddi sənətdən məşğul olub. Bir sözlər necə deyərlər? Sənəti dərində söküb yığmaqla məşğul olub. Duş eləyib, duş eləyib. Duş eləyib. Bura bax. Teatrşünas döyürsən. Sən benefisdən yazır, benefisdən. Heç özüm də bilməzdim ki, o belə keçəcək. Şəkillər, məqalələr var? O qədər. Bu 848-ci qəzet var, ha. Orada hər həftəli şənbə günləri İlham Çardağlı adı ilə köşə yazdı. Təsadüfən oxumamısın? Oxumamısın? Oxumuşam. Mənəm də. Doğru da, təbrik edirəm. Siz şəkilləri, məqalələri gətirirsiniz mənə. Mən baxıram, götür-qoy eləm, bir-iki nəfəri danışıram, basıram, yazıram, geçsin. Amma, məlim, gərək özüm olaydım da, gərək özüm olaydım. Anama deyirəm ki, ay arvad, qoy çıxım, gedeyim, imkan vermir mənə. Qələndər məlim. Əli Söhbət müəllim. Əli Söhbət müəllim, təkrar oynamayacaqsınız. Nəyi? Necə yəni, nəyi? Şeydə bu, benefisi deyirəm, yəni təkrar oynamayacaqsınız. Yox, tay qocalmışam. Təkrarı hal qalıb bir ya. Olaydı mən cavan baxdım. Sənin üçün bir Otello oynayardım ki, gəl görəsən. Bax, Gəncə, Qazax, Ağdam, Lənkəran, Dərbənd, Mingəçevir, Naxçıvan, axırda da İrəvan teatrında. Özdə hərəsində də bir cür. Məlim, mənə ilə gəlir ki, bu Avropalılar Otello oynaya bilmir. Nə üçün? Sözdə ki, bu Otello-da şərqli atmosfer olmalıdır, yox? Hə?
elə götürəksiniz kimi. Niyə də yox? Hə? Ondakı ehtiras, qısqanclıq, sevgi. Mən hələ də inana bilmirəm ki, o soyuqqallı ingilis bu əsəri necə yaradım. Mənim yadınızdadır Otello'nun Dezdemona'nın yataq otağına gəlmək səhnəsi, hə? Mən internetdə bir çox aktyorların ifasında bu səhnəyə baxmışam, amma bu səhnənin təsir qüvvəsini verə bilən aktyor yoxdur. Sus daha! Danışma, boş yerə nahaq. Susuram. Nə olub söylə bir ancaq. Vallah, özüm gördüm, döndü iqbalım, onun əlindəydi, mənim dəsmalım. Ah, vəfasız qadın, tükənməz dərdim, səni ədalətə qurban verərdim. Fəqət hilələrin gəlmir başa. Yalanın qəlbimi döndərdi daşa. Amansız qatilə çevirdi məni. Gərək qatil kimi öldürən səni. Yəqin, tapıb o, çağırtdır, nə var ki, gəlsin Kasio, dəsmal verməmişəm ona heç zaman, sən bir özündən eşit inan desin həqiqəti. O deyib artıq. Nə deyib, sərbərim? Deyib. Sabah sən öldür məni, mövlət ver, yaşayım tək bu gecəni. Mənə qarşı durma, mələsə heyha. İzin ver, yaşayım yarınca saat. Yox, olmaz, dəyişməz heç nə qərarı. Necə idi? Bravo, bəllim, bravo! Sən də yaddaşım püstür. Da, bəllim, işimiz bunda. Mən o bəzilərin kimi baxmadığım tamaşadan hapo-gopan yazası deyiləm ki. Səhər olsun, durum gedimi. Məlim, paxlava ilə aramız necədir? Var. Hə, az da amma var. Yox, həkimlər icazı vermir. Amma deyirəm, nə yaxşı oldu səni gördüm, eynim açıldı. Yoxsa səhərəcəm burada ürəyim partlayacaqdı. Öz aranızda Atellamız pis olmadı ya. Yaradınız ne bəli? Hələ, sən yaşında bilirsən mən nə edeyim. Hə, fıskırı. Yadımda deyim, dərbətdə işləyirdim. Bir rey sorun var idi. Dərbətdə? Deyilə ona deyib, yaxşı adı var idi. Şansabağlı! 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 Ərtoğlu Şansabağlı! Nə yaman küs yaxdı şun var? İrhan Çarbağlıyam da. Şansabağlı, böyür istori, böyür! Həmişə deyirdi, Ələskər Ələkbərovdan sonra bu dünyaya bir Atello gəlib. Kimdir? O da sənsən. Üzr istəyirəm, mən başa düşürəm, bunun Şahsabağlı kim üçün demiş, siz üçün? Mən üçün deyirdi. Doğrudan? Atamın yolu üçün. Məlim, mən Ələsgər Ələkbərovun Otellosunu görməmişəm ki. Vaqifinə daha televiziyanın arxivindən baxmışam da. Hə, necə idi? Nə bilməyəm, mən... Belə də...
Məlliyim, mənə elə gəlir ki, bizim sənətin bəxti onda gətirmədi ki, bizim məllimimiz olmadı, ye məllimimiz. Götürə elə bu kişi kimi, olmadı da bizdə də. Əgər Rus teatr tarixinə Stanislavski bəxş olunmasaydı, bu böyüklüyündə aktyor-rejissor məktəbi yetişə bilərdi, yox. Kimin sayəsində yetişdi? Bu kişinin sayəsində. İndi mən bir söz demirəm, bəlkə də Ələsgər Ələkbər istedadlı adamdır. Nə qədər olmasa bu adamın aşağı-yuxarı, yəni kinoda işləri olub da. Amma mən əsl sənətdən danışıram, teatr! Tutaq ki, Ələsgər Ələkbərov istedadlı adamdır, hə? Mən sizdən razı. Bu adamı, bunu yonub düzəldib, bu tamaşaçı qarşısına çıxardan ustad, müəllim lazım idi ya yox, mən bu baxımdan deyirəm, düz deyirəm, düz demirəm. Qutardım. Keç əyləş. Qardaş oğlu, olmadı sanki. Sən gəl onlara sataşma, bala. Məllim, məllim. Bəs Tuqanov, Ədil İskəndərov, Rıza Təhmasiyyib, Mehdi Məmmədov, Tofiq Kazımov, Vaqif İbrahimoğlu, bunlar müəllim dördü. Sən Ələsgər Ələkbərovun özünü görsəydin, belə danışmazdın. Mən görmüşəm. O özü elə bir məktəb idi də. Balaca uşaq idim. Atam məni özü ilə gətirirdi teatra. O vaxt atam rəhmətli idi. Allah rəhmət olsun. Allah sən də ölənlə və rəhmət edirsin. Teatrda təhlə işləyirdi. Onda da Dram teatrının belə xod gedən vaxtı idi. Bilirsən, nə artistlər var idi. O, Sidqi Ruhulli ilə Ələsgər Ələkbərovun Vaqif Qacar səhnəsində zal dağılırdı. Bilirsən, nə idi? Necə deyirsiniz ona indi? Super! Ay, məllim, indi super. O vaxt üçün də, məllim də. Məllim, mən bir araşdırmaçı, bir teatrşünas kimi, yaş bunları bir qoyaq bir kəni, bir İlham Çardağlı kimi, mən subyektiv fikrimi deyə bilmərəm. Bunların elədikləri cəhd kimi, başlanğız kimi yaxşıdır. Amma bu sənət deyil, başa düşürsünüz. Əymədim, bəli, ayıbdır, valla, ayıbdır. Avropa tamaşaçısı bizi fitə basar, məllim, fitə. Sən nə danışdırsan? Sən nə danışırsan, mən başa düşə bilmirəm. O da zamanın bir tövri idi də. Ya, sən hazırlaş. Necə idi o səhnə? Yadıma sal. Nə səhnə? Vaqif Qacar səhnəsi. Hə, nə oldu? Şair, hökümdarın huzurundasın. Bunu sizsiz belə düşünürəm mən. Bəs baş əymədiniz? Əymədim, bəli, əyilməz vicdanım böyük heykəli. Qılıncılar toqquşub iş görən zaman... Qılıncılar toqquşub iş görən zaman neylər dediyiniz quru bir vicdan?
Vicdan dedikleri bir hakikattir. Beşiği, mezarı ebediyettir. Bes zindan necedi, karanlık zindan. Soyuk mezara da zinettir insan. Yine göklerdedir şair hayalın. Ezelden hidudu yoktur cemalın. Gerek Fars dilinde yazsın senetkar. Fars'ın heyyamı var, Firdovsusu var. Ne çok doğularda büyük senetkar. Azeri yurdunun oğluyam ben de. Az az uydururam geri gelende. Bravo melim. Bravo. Gelenler melim. Ali söhbət mənim. Ali söhbət mənim. Sizin bu oyununuz eynən Brecht'in epik teatr estetikasıdır 100%. Biraz tevazikarlıqdan uzaq olsun. Min ildə oxuyurum. Bəyə bilmirik ki, əsl sənə nə olacaqdır? Hə? Brecht geçsin atlanmağın dalınca. Hə, bu tamaşa ilə Azərbaycan teatrı gastrollərə gedirdi. Bütün SSR'i bizden danışıyor diye. Bak sizin oyunumuz, jestleriniz, mimikamız, bütün bunların hepsi Brecht'in epik tiyatro estetikasıdır. Meleğim, problem onda değil. Bizim başımıza o vakit... Çok sağ ol, çok razıyam. Şimdi bizim de elimizden gelen budur da. Ama sen gel bana o kişileri kınama. Onlar min eziyetle gelirler bu senede. Bak götüreyim la. Arablinski'ni. Ömrü boyu hayatını sarf etti tiyatro. Akırda ne oldu? Ne öldürdüler? Öldürdüler onu. Bak Ağdamski. Ha, hemşe arvad rolleri oynadı. Niye? Azerbaycan'da tiyatro olsun. Acından ölen, dermana pul tapmayan ne kadar sanatkarlarımız olur. Hala represiye baktı. Ne oyunu açmayıblar başlarına? Götür eyle Abbas Mirza'ni. Nece zulümle öldürürler yazığı? Gelenler Melih'im. Ali Söhbet Melih'im. Özür istedim. Ali Söhbet Melih'im. Siz Abbas Mirza Melih'im Şerifzade'nin Elxan'ın monolog demeyi sahnesini eşitmişsiniz köyne plastinkalarda? Necə bəyəm? Yox, mən sual verirəm, deyirəm, yəni eşitmişsiniz ya eşitməmiz? Bəli, eşitmişəm. İndi sizə bir dənə sual verim. Adama deməzlər ki, ya, ay Abbas Mirzə müəllim Şərifzadə, sənin dalınca qaçan var ki, sən belə monologu tez bazar deyib aradan çıxmaq istəyirsən, hə? İndi bir dənə də sual verim. Beləsini mıxatda qapının kəndarından içəri buraxarlar ya, buraxmazlar? Yəni sual deyə elə belə. Vallah. Günah diye böyle danışma. Vallahi günah. O vakit böyle teknika, kompüter falan yok idi. Plastinkalarda emelli başlı yazılmırdı. Abbas Mirza'ni atam görmüştü. Büyük adam idi. Ölünce bak yadımdan çıkmaz atamın ondan danıştıkları. Bana da elə o söhbətlər xəstələndirdi də. Dedim, dünya dağla, gəlir aktör olan. Səhərdən axşama kimi dururdum güzgünün qabağında, monologlar deyirdim. Bir niyyətin ara, mənzilin də ora. Düz, düz. Bax, görəydin, görəydin bugün. Məni necə alqışlayırdılar? Elə bildim, 30 il qabaqdı. Yadımdadır, Gəncədə Oktay Eloğlu oynayırdım.
Abaş odanı. Zal dağılırdı. O Firengiz'in ölen sahnesi. Ay benim ağır sahnede o. Kabak retta bir kız eyleşmişti. Ela ağlayırdı. Ela ağlayırdı. Diyirdim bu saat ürey geç. Ay benim 30 yıl bundan kabak. Firengiz, sen ölmemişsin. Sen yaşıyorsan, sen benim bağrımdasın Firengiz. Aparın beni buradan, aparın. Aparın beni. Bu altın üzükler onlara gerekti. Onlara. Ay mellim, ay kurban olum size. Bir dakika gelin eyleşin. Ay Allah, bu ne oyundu, bu ne enerjidi. Siz niye böyle harcıyorsunuz özümüzü? Bu Bergman var ha. Bu sahneni görseydi sizi elden bırakmazdı. Doğrudan. Ha atam canım. Bu ne oyundu, bu ne enerjidi mellim, siz harcıyorsunuz özümüzü. Bu her bir aktörün bazaracağı bir şey değil ha mellim. Bravo size, bravo. Beste bilmişti. Şimdi ne olsun ki sen Abbas Mirza'nı, Eleşken Elekberov'u beğenmirsen. Berma beğenirsen. Ha olur da, cavanlıkta böyle şeyler çok olur. Papak altında oğlanlar yatır be, cavan oğlan. Ha ne Kacar, ne Hamlet, ne Atello, ne Vali. Hamsı bu Leleş'in elinde dönürdü bak mama. Bir daha baba bu idelemek rol olurdu benimki. Melliyim, tesadüfe iblis oynama mısınız? Oynamışsın. Ben iblisi yaratmışam. Ama her defa iblisten sonra kestelenirdim. Niye? Ölüp kurtarırdım da ahirinci monologdan sonra. Melim onu her aktör diye bilmir ki. Sabah, yaman kızıştırmışsan beni. Şimdi iblisi de salacağım yaduma. Sen başta, ben bir saat obrazının dahili alemini açayım, başlayacağım ben de. İblis, o büyük ad ne kadar calibi heyret. Ben sizde emin ol, size rehberlik eden var. Kan püsküren, ateş soğuran kinli krallar. Şahlar, ne şahlar. Ulu Hakanlar. Değil mi? Yanımda değil. Ulu Hakanlar, o çılgın derebeyler, altın ve kadın düşkünü, divane bebekler. Onlar, evet onlar sizi zihin etmeye kafi. Kafi sizi kahretmeye, mehretmeye kafi. İblis nedir? Cümle gayal edilene bayi. Veya herkese hain olan insan nedir? İblis! Selahattin Mellim! Selahattin Mellim! İblisi ben yaratmışım. Amma götürüp kinosuna kakoyta ben mesafana çekipler. Lyubimov, Zakharov, Efros kimi rejissorlar sizin kimi aktörlerden neler eleyebilirdiler, neler? Bunlar da ölüp. Biz de senete, senetkara kıymet veren var. He? Kim verir?
boyda aktıyorsan, gör neler oynamsan, aksakkal, aftabiyografyanda neler var neler. Bir tane Allah'ın zvanyası ne olan şeydi ki onu sana kıymadı? Canın sağ olsun. Ha, ölür diye cemaat mesul. Özüm de böyle de ördüm ahi. Cavan iyiydim, kitap kimi. Alain Delon. Ona göre o kız benden el çekmirdi de. Ne kız Melim? Haradaydı bu kız? Bilmiyorum. Gerek vaktinde kişiliğim çatıydı. O kıza sahip çıkaydım. Başa düşmedim. Necə yani sahip çıkaydı? Onu... Ara kişi gerek korkak olmaya. Bildin? Bu gece de yuxuma girmişti. Deyir, Allah görəsən gene ne oldu gelmedi. Ay Allah, görəsən bu harda kaldı gelmedi. Dan yeri sökülür. Birazdan amı yuxudan oyanacak. Gelmese çare yoktu. Gerek Alaçığa qayıdım. Allah, görəsən gene ne oldu gelmedi. Hazgara'da bu. Hadi Melim, bu Hazgara'da sona monologu da. Aktriseydi. Yok. Bak komşumuzdaydı. Deniz kırağında görmüştüm onu. Şimdi az kalırsan eğilip öpesen o kumları. İzlerin de aktarırsan sadeli uşak kimi. Adamların arasında, sözünde, tabiyette, her yerde onu aktarırsan. Ona benzer ne varsa her şey güzeldi, maraklıydı. Ona ait olmayan her şey manasız, can sıkıcıydı. Dilberin canıymış kesti, Fizuli, gel kim? Can verip dilbere, minnet koyalım canımıza. Hayatı da. Anadi, belki Fizuli'ni de beğenmirsen. Ah, yok, galet eriyorum, galet eriyorum. Sahar oldu ya, durum gedim. Başım da bek partlıyor. Zehlem yerde bu zariyen kişilerden. Aa, Melim, ben mekaleyi necə yazasam, ey Melim? Xaş edelim, ne olur, ey Melim? Gəlin de, gəlin, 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 gəlin. Özüm de təkəmi darıxıram burada. Biraz da bir tür rəngi çay koyaram. İkimiz içəriyik de. Gəlin, eyləşin, gəlin, gəlin, eyləşin. Ay, xətəkar. Söz almaq istəyirsən məndən. Yox, yox. Ha, siz jurnalistler hamınız beləsiniz de. Ölüsünüz de, sensasiyasın. Ama yaxşıdır, hoşum gəlir. Öyrənmək həmişə lazımdır. Ha, döşe sualları. Melim, sonra evlenmedi hiç. Ne şey evlenmedi? Derbette olan da zordan bir lezgi kızıyla beni evlendirdiler.
O da elə 6 ay yaşadı da. Şələşürəsini yığdı, getdi dədəsinin evinə. Aləmə car çəkdi ki, bu kişi dəlidir. Güzgü ilə danışır. Və mən də başa sala bilmədim ki, mən məşq edirəm. Məşq. O da mənə dəli dedi, getdi. Amma o qız, o başqa aləm idi. Ay, məlim, alar düzdü onu da. Ətdiysən də, atası qoydu ki, ya, dəhşətli adam idi. Üstümə qoşun göndərmiş. Niyə? Nə var, nə var? Qız demişdi, qaçıcıya məli söhbətlər. Qaçırdardınız da. Ətdiysən də, qaçırdardım. Hala, KKB, MBD, hamısı əlində idi. Mənə xəbər göndərmişdi ki, o qızdan əlüyü çəkməsən, özündən küsün. Mən də kasıb uşaq, adamsız. Neyniyim? Qorxdum da, qorxdum. Təyinatımı rayon teatrına verən kimi sevindim. Dedim, təkib, buradan uzaq olmayın. Hansı teatr idi? Nə bilim, ocaq başı qoymuşdum bir yer. Gəncə, Qazaq. Dərbənd, Mingəçəvi, axırda da gəldim İrəvan teatrına. Özə hər dəfə də görov lübovliklər oynayırdım, ha. Hər tamışada da o qızın xəyalı, bax, gəlib dururdu gözümün önündə. Yəqin indi o da qocalıb mənim kimi. Məlim, o vaxtdan bəri heç görüşməmsək. Yox. Bəlkə elə Allah taleyi də insanın xasiyyətinə görə yazır. Sevgini də buna görə bəxş edir. A ki, sənə çəkə bildiyin, gücün çatan böyüklüyü də eşq bəxş edir. Amma sən... Bu Hamletin monologunu oxşadı, yox. Bilirsən, hər axşam teatrdan çıxıb orada-burada veyilən meydan necə bezmişəm. Dostlarımın çoxusu ölüb gedib, ev də mənə atamdan qalıb. Yoxsa məndə haradaydı o fərasət ki, özümə evə şey düzəldim. Evə girirəm, qaranlıq, soyuq, təklik. Adamın bağrı çatdı. Dükkançı arvatdan da lap xəcalət çəkirəm. Məni görən kimi yarım zavod çörəyi ilə 150 qram kalbasanı çəkir, qoyur çalafana uzadır mənə. Üzümə də baxmır zalimin qızı. Elə bil, özünü günahkar sayır mənim bu gündə olmağıma. Yüz əlli qram kalbasa, yarım zavod çörəyi, gəlindi yaşadı. Əşi, nə olsun, əməli? Hə? Nə olsun, əməli? Zatı səhər bütün mətbuat, sahiblər, hamısı sizdən danışacaq, benim sizdən danışacaq. Oğlum, mən cavan olanda qocaların zamanəsiydi. İndi qocalmışam. Cavanların zamanəsidir. Cavanlara yol açıq deyə-deyə süpürüb atırlar bizi. Mən balet oynayan deyiləm.
Mən aktyoram, aktyor. Mənim meydim teatrdan çıxmalıdır. Sən də başlamışsan ki, nə bilim, Bergman belə gəldi, Brecht belə getdi. Eşitliyirsən də. Ama deyirəm, yenə sağ olsunlar, benefisə elədilər. Necə əl çalırdılar, necə alqışlayırdılar məni. Biz, biz, biz. İndi də qulaqlarımdadır səsləri. Deyirəm, mən gedim. Yox, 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 mənim inciyərəm, inciyərəm, vallahi inciyərəm, inciyərəm. Çox sağ ol. Telefonu araya koydum. Burada, burada mı? Sağ ol. Bu telefonu mənə komşularım bağışlayıb, ad günümə. Ne yaxşı? Sağ olsunlar. Ama zəng eləyənim yoxdur. Zəng eləyənim olsaydı ne vardı ki? Sen de yıkıl yat, yoldan gelmişsin. Vaktinden büyük yağış da yağmur ha. Amma su olmaz buralar. Bilirsen, bu dünyada aktörçün en çetini... Neydi? Yaşamaktı. Yaşamak. Min, ne yaşam belə, oh, bir normal xeyrimə. Özünüzdən müğayyət olun. Məlim, bu qaldı. Əş, gələcəkdi onsuz. Yatıq, yatıq.
sabahın xeyir, sabahın xeyir, sabahın xeyir. Yaxşı da deyim mən, mən də dedim yəqin zəmanəmizin Shakespeare oturub yazır. Hə? Harada olacaq? Teatrda girib atarım da. Gəlib burada kimi görsəm yaxşıdır. Qələndərli. Ay, yetimi lap. Kəbirli izgi gündə döndərmişsiniz ha, məzələdirsiniz kişilə. Qulaq az, gör sənə nəyə görə narahat edirəm. Mənə bir dənə sevgi əhvalatı danışdı. Bu xəbəri yoxdur, mən bunu telefona yazmışam. Deyirəm, bəlkə sən buna qulaq asasan, biraz da yan görəsini yazasan, bunu mal səhnədə partladan geçsin. Done.